Gürcüstanı Rusiya yönümlü hökumət və qərb yönlü cəmiyyətə malik bir ölkə kimi təsəvvür etmək yanlışdır. Hər şey o qədər də sadə deyil. Tiflis həmişə manevr edəcək. Gürcüstan qərblə inteqrasiyadan əl çəkməyəcək və Rusiya ilə əməkdaşlıqdan faydalanacaq. Bunu Polşa Şərqşünaslıq Mərkəzinin baş elmi işçisi Wojciech Gorecki deyib. Gürcüstanda müxalifət bölünüb və parlamenti boykot etmək qərarını heç də hamısı verməyib. Onlar cəmiyyətin onlara nə qədər dəstək verəcəyini görmək istəyirlər ki, bu da nümayişlərdən bəlli olacaq. O bildirib. Ekspert qeyd edib ki, Gürcü arzusunun siyasetçileri bir növ fəlsəfə daşı tapıblar. Onlar bilirlər ki, Gürcü cəmiyyəti bir tərəfdən qərb yönlüdür. Sorğularda respondentlərin 80%-ə qədəri Gürcüstanın Avropa Birliyinə üzv olmasını istəyir. Digər tərəfdən də bu cəmiyyətin mühafizəkar olduğu məlumdur. Həmçinin bu cəmiyyət sabitlik istəyir və müharibədən qorxur. Gürcü arzusu bütün bacılara sırğa paylayan partiyadır. Qaretski əmindir ki, müxalifət müharibə povesti Gürcüstanda bir çox insana təsir edir.